Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Sabunçu rayonu Savalan girişində yolu asfalt olan super bir ev satışa çıxıb. 2 sot yarım torpaq sahəsində yerləşir. Bir mərtəbədən ibarətdir. Həyət tam ətdaşına döşənmişdir. Super bir evdir. Evi sizə təqdim edeyim. Qiyməti 75 bin manatdır. İndirim olunacaqdır. Ətrafı bu cürdür. Gördüyünüz kimi sakit bir yerdə yerləşir. Məktəb 200 metrliyində yerləşir. Keçir evin içərisinə. İstipoldu. Koridor. İstipol. Mətbəxi qəşəng geniş. 130 kvadrat metrdən ibarətdir bu ev. Gördüyünüz kimi mətbəx çox genişdir. Bir yataq otağı yerləşir burada. İkinci yataq otağıdır. Geniş-geniş evlərdir. Bu da üçüncü yataq otağıdır. Hamam istifoldu. Bu da evin zalıdır. Dairəvi şəkildə qoşadaşa tikilmişdir. İstilik sistemi kombidir. Keyfiyyətli tikilib. Şəngeyinlik əsl evdir də yəni. Daha pul verməyə dəyər. İstip oldu koridor gördüyünüz kimi. Hamama qədər, mətbəxə qədər. Ürəyvici olan bir evdir. Məsləhətli evdir. Yolu da asfaltdır. Qiyməti də münasib. Çox təcili satılır. Yəni, endirimlə 75 milli. Çox təcili satılır. Riyalcıya bizim kanalımızdan gələn müştəriyə olunacaqdır. Gördüyünüz ki, yolu da bu cürdür. Səliqəlidir. Məktəb də burada yuxarıda yerləşir. Suyu, qaz, işığı daimidir. Təcili satılır. Kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm.